Hər vaxtınız xeyir olsun. Bugün çox yumuşaq, dadına doyum olmayan kəsmikli qəlyanaltı resepti paylaşacağım. Xəmiri hazırlamaq üçün 1 stəkan qatıq əlavə edirəm qaba, 1 çay qaşığı şəkər tozu, yarım çay qaşığı çay sodası, 1 çay qaşığı isə duz əlavə edirəm, 200 qram istənilən kəsmik ola bilər, kəsmik əlavə edirəm. Bunları tam həll olana qədər qarışdırıram. Beş sap keşniş, beş sap isə şüyüd xırda-xırda doğrayıram. Göyərtini də hazır qarışıma əlavə edib qarışdırıram. Üzərinə 3 stəkan un əlavə edərək xəmiri yoğururam. Un az gəlsə, bir az da əlavə edə bilərsiniz. Yumuşaq xəmir olmalıdır. Xəmiri qatdıqdan sonra qoyuram yarım saat xəmir dinlənsin. Yarım saat xəmiri dinləndirdikdən sonra taxtanın üzərinə unlayaraq kündələrə bölürəm. O nədət kündə edirəm. Kündələrin üzərini paketlə örtüb 10 dəqiqə kündəni də dinləndirirəm. Rahat yayılması üçün kündələri 10 dəqiqə dinləndirdim. Taxtanın üzərini unlayaraq kündələri pişirəcəyim tavanın ölçüsündə yayıram. 15 santimlik tavadır məndə. Yumuşaq xəmir olduğu üçün yapışmaması üçün unlayırıq. Bu böyüklükdə və bu qalınlıqda yaydıqdan sonra isidilmiş tavada vamxodda bişirirəm. Bir üzü bişdikdən sonra çevirirəm ikinci üzü də bişsin. Digər kündələri də bu qayda ilə bişirirəm. Hər tərəfi bişdikdən sonra tavadan alıram. Hazır olduqdan sonra üzərinə əridilmiş kərə yağı da çəkə bilərsiniz. Qəlyanaltı artıq hazırdır. Çox ətirli, yup-yumuşaq bir qəlyanaltı alındı. Hazırlasanız bəyənəcəksiniz. Hazır bişmiş şəkilinə də baxa bilərsiniz. Yup-yumuşaq, göyərtili, kəsmikli bir qəlyanaltı olur. Bəyəndiyisəniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Sağ olun.